Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov YouTube kanalı Slavyov Live'ın qonağı olub. Nazir Birləşmiş Ştatlarla planlaşdırılan yeni danışıqlardan, eləcə də NATO ilə münasibətlərindən danışıb və bildirib ki, NATO Rusiya ilə Birləşmiş Ştatlar arasında münasibətlərin bərpası ilə paralel bəzi məsələlərdə əlaqələrin kəsilməsinə də səbəb olub. Qərb dövlətlərini Rusiya tərəfində isterika yaratmaqda günahlandıran Lavrov Putinlə Bidenin danışıqları necə aparmaq lazım olduğunu yaxşı bildiğini deyib. Ağ Ev növbəti dəfə Ukraynadakı vəziyyətlə bağlı Rusiyaya qarşı sanksiya tətbiq edəcəyini açıqlayıb. Daha dəqiq, Birləşmiş Ştatların vitse-prezidenti Kamala Harris CBS kanalına müsahibəsində Kremli Rusiyanın daha əvvəl görmədiyi sərt sanksiyalarla hədələyib. Lakin Harrisin bu açıqlamasına Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovdan da cavab gecikməyib. YouTube kanalı Solovyov Live-a danışan Rusiyalı nazir bildirib ki, Birləşmiş Ştatların sanksiyalarının Rusiyanı qərbdən tamamilə təcrid etməsi inandırıcı senari deyil. O eləcə də Rusiya prezidentinin ölkəni mühasirəyə alınmış qalaya çevirmək kimi planı olmadığını deyib. Əlavə edib ki, qərbdə danışıqlar apara biləcək yetişkin siyasətçilərə tələb var. Фантастический для меня сценарий материализуется. Fantastik hesab etdiyim bu ssenarinin reallaşmayacağından 100% əminəm. Amma bu və ya digər dərəcədə biz ortaq məxrəcə gələcəyik. Artıq qərbdə də sanksiyaların işə yaramadığı fikrini qəbul edirlər. Məsələn, Lüksemburqdan olan həmkarım həm mənimlə söhbətdə, həm də ictimaiyyətə açıqlamasında bildirdi ki, sanksiyalar mənasızdır. Rusiya istənilən problemi həll etmək üçün nələrə qadir olduğunu hər gün daha da sübut edir. Qərb qəzəblənir deyə Moskva inanclarını və siyasi xəttini dəyişən deyil. Rusiyanın Xarici İşlər Naziri NATO-nun siyasətindən də danışıb. Onun sözlərinə görə NATO SSR-nin dağılmasından sonra yaradılan geosiyasi layihədir. Hədəf isə sahibsiz ərazilərdir. O, Rusiya ilə NATO arasında münasibətlərin daha çox düşmənçilik və rəqabət əsasında qurulduğunu deyib. Buna görə də Rusiyanın alyansa daxil olmasının mümkün olmadığını bildirib. Nazir, əgər Qərb ədalətli rəqabət aparsaydı, bu, hazırki vəziyyətdən ən yaxşı çıxış yolu olardı, deyə əlavə edib. На каждом углу говорит Столтенберг. Столтенберг'in her küncde dediği kimi NATO müdafiə alyansı olsaydı bugün şərqə doğru genişlənməzdi. Alyans indi Varşava müqaviləsinin ortadan qaldırılması və SSR-nin dağılmasından sonra sahibsiz qalan ərazilərin inkişaf etdirilməsi üçün qurulan sırf geosiyasi layihədir. İndi onlar bununla məşğuldurlar. Rusiya NATO-nun sərhədlərinə bu qədər yaxınlaşmasına biganə qala bilməz. Təhlükəsizliklə bağlı təminat məsələsində isə Birləşmiş Ştatları əsas tərəf kimi görən Lavrov danışıqların yeni il tətilinin başa çatmasından dərhal sonra baş tutacağını deyib. Nazir həmçinin vurğulayıb ki, danışıqlarda təkcə diplomatlar deyil, həm də Rusiyanın yüksək rütbəli hərbiçiləri də iştirak edəcək.